Qaqar almamış çadırları qurun. Səhər tərpənirik. Oldu! Gördünüz alın oldu. Mermara düştü. Ama ehtiyatlı olmak lazımdı. Ne olur olsun. Özümüzü korumalıyız. Oradan birini de ver bana. Akşam istifade şahtı olacak. Onu da götür. Çok çizişmeyek. Gelin. Uşaklar dedim. Gelin böyle bir şey eləyək. Neyi niyək? Gerek bu defa kimin bəxtinə düşür. Qoy birinci mən çəkim. Buyur. Ay, yine bakım. Ama onu deyim ki, benim hislerim hiç beni aldatmayıp. Göreydi. Aa, deyirim de aldatma hislerim. Yaşı gelin məruzə yadındadır. Elbette, hatta bayrağı düştüm dedi. Məruzə eləyəcəm, Cənab Ali Başkomandan, ərazi azad olunmuşdu, bayrağımız hal-hazırda burada dalgalanır. Canavar, gör necə Qarabağ, Azərbaycandır. Qarabağ, Azərbaycandır, ama məruzanı sən yox, kombat eləyir. Getir. Yaxşı uşaqlar, tələsək biraz evə gedmək istəyirəm. Neyi var? Tezi gelmiş ki. Yaxı uşaqlar. O kent var ha. Ha. Bax, benim evim oradadır. Yaxşı. Xoşbəxt olamsan bana. Bayrağ üstündədir. Ha, həmşək kimi. Onu gedək. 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 Hələsək. Gəlin. Vətəni sevmək azdır, onu qoruman gərək Vətənim demək azdır, vətənin olman gərək Vətəni sevmək azdır, onu qoruman gərək Vətənim demək azdır, vətənin olman gərək Onun adı torpağı, ruhdan candan irəli O atadan qabaq Vətənə, vətəndir yol deyirlər Ona qurban gedənə Əsin oğul deyirlər O əbədi namus var O əbədi qoruldur Ülkək quş kim uçar Onu əldən buraxdır Onun adı torpağı Ruhdan candan irəli O atadan qabaqdır İrəli Olmadı torpağı Ruhdan candan irəli O atadan qabaqdır O anadan irəli Bilərlər, ələrlər Vətənə tay olmayın Ömürdən pay verərlər Vətəndən pay olmayın Bilərlər
vadi torpağı ruhtan candan ileri. O atadan kabahtır, o anadan ileri. O vadi torpağı Vaktına gelen meşke giderdim. Benim de ağrıydı. Bakıya da kaydım. Bərpa olacağım üniversite. Oxumaq lazımdı. Ne? Şəhəb yüzə bir zabanya nikuda. Mən de onu deyirəm de. Üniversitetdən de sonra sənətlərimi verəcəm dövlət qulluğuna. Не знаю. Мне и здесь хорошо. В армии. Özüm bilərsən. Qaş, mən səhər 9-da işə gedəcəm. 6'da da gələcəm evə. Kostüm pəncəyi də əynimdə, ağ adamam. Başqa nə istəyim? Не нравится. İşin düşəndə deyəcəm sənə. Это ещё посмотрим. Саша! Hə? Çay içirsən? Süssən içəri! Слышь, а тебя почему Саша зовут? Бәс Сахават да, мәнім адам. Пойду чай принесу, Саша. Qaqaş, bir dəqiqə olarsan. Buyur. Xahiş etsəm şəkimi çəkə bilərsən. Ver, çəkim. Amma zəhmət olmasa elə elə ki, topun yanında qəşəng düşüm də. Buyur. Əla. Adın nədir sən? Vüsal. Hə, çox sağ ol, Vüsal. A, nə oldu, çay? Qaqa, mən ölüm elə bayaqdan sənə fikir verirəm. Yazırsan, pozursan. Yazırsan, pozursan. Dəyən qıza yazırsan. Nə biləyim, bilmirəm. Səhərdən bilmirəm nə yazım ki, alınsın. Qaqan aşıqdır. Aşıq sözünü də bilirsən da, böyük sözdür. Aşıqlar sözündən yanan. Gəl indi qaqan sənə bir dənə şeir güpuldatsın, sən də onu göndər qıza. Gör iki günə sənə, iki günə yox, bu gün o qız sənə cavab verməsə, nə deyirsən de? Bilmirəm, valla. Denən. Deyirəm, ya. Denən gəlsin. İncidir dişlərin, yaqut xalındır. Sevgilim, xoş olan sənin halındır. Səhər oxşarındır, nur camalındır. Sanıram qəmərdir üzün, ay gözəl. Yazdın? Bir dəqiqə, incidir dişlərim, çatdıranmadım, Of, ay, qaqa, Quran haqqı, sən çox ləngsən, bərəkət haqqı, çox ləngsən. Ha, bu gedişlə, sənə qız verməzlər, sən belə yazsan, qız getdi. Yaxşı, onda başqa bir şey deyim. Amma bu dəfə yaz, ha. Nə bilim, valla, ürək eləyə bilmirəm, Yazırsan da deyim. Yaxşı, deyin, deyin. Bən əzəldən bəridir, hür yaşadım, hür yaşarım. Hankı çılgın bana zəncir vuracaqmış şaşarım. Arkadaş, yurdunu alçaqlara uğratma sakın. Siper et gövdəni, dursun bu həyasız akın. Yazdın? Səsini yazdım. Ay, göndər getsin. Getdi. Göndər getsin. İki günə demirəm, ha. Bax, günü bugün o qız sənə cavab verməsə. Aha, komandir çağırır. Yanıma! Oldu! Mən getdim, ha. Yaxşı ol.
bilenler eşitsin, bilsinler bunu. Məxlub edə bilməz Türk'ün oğlunu. Düşmənler eşitsin, bilsinler bunu. Məxlub edə bilməz Türk'ün oğlunu. Geriyə qayıtmaz batsa da qana. Yola sal döyüşə qədirəm ana. Geriyə qayıtmaz batsa da qana. Yola sal döyüşə qədirəm ana. Vətən anamızdır, anamız vətən. Hər iki anama qurban olum mən. Ağlayıveren kurban. Vətən anamızdır, anamız vətən. Hər iki anama qurban olum mən. Tapılmaz bu yoldan məni döndərən. Tapılmaz bu yoldan məni döndərən. Qoymaram torpağın ot tutup yana. Yola sal döyüşə qədirəm ana. Qoymaram torpağın Sanki şu tarafa. Kürküm yerde görünen şeraitte yaşıyorlar. İçeride işine el vurma, ihtiyatlı ol. Ötümədim heç nəyəl vurmalı. Daha başlamısan, gör neyinirsən.
Sağ olun askerler. Aleyküm sağ olun. Güzel. Çok sağ olun ya. İçtimai televizyadan gelmişik. He bak ya. Lesse payda getirmişik. Gelin zahmet olmasa. Çok sağ olun. Götürün. Uşaqlara da paylayarsınız. Özü de sarısında da. Çok sağ olun. Polat, gidelim komandir axtaraq. Deyirəm deyəyim, anam dolma pişirib evdə. Nəyin dolu idi burada? Valla. Üstünə qatı, ye geçsin də. Dolma nədir? İndi ola, pulo, üstündə də cücələr əngisi. Nə ləzzətli olar, nə ləzzətli olar. Hələ onu əllə ye, axırda da barmağı yala. Barmağı nə şey yalmışsan? Qaşıqla yemsən. Ləzzətli olur, ləzzətli olur. Burada olaydı piti. Bilirsən stadını. Piti olsaydı, sən belə danışmazdın. Başın qarışardı piti yeməyə. Birinci pitinin o suyu var. Suyunu içirsən. Noxudu nəhətin götürürsən, qarışdırırsan bir-birinə. Quyruğun vursan üstünə. Vur belə geçsin. Sağ ol. İndi qulaq as, dolmağı qoydum qırağa. Mən sənə gürzədən danışam, gürzə. İlan? Yox, tıspağa. Alça turşusunun suyu var ha. Üstünə. Bə, ləzzət. Hətta o alça turşusu mənə də vursaydılar, mən də atlı olardım. Düşbərə var ya, düşbərə. Bəh, bəh. Soyuğun əsli malıdır. Anam bir düşbərə bişirir ki, bir qaşığa düz 32 dənəsi yerləşir. Qardaşım, o qədər balacadır ki, bir qaşığa 32 yerləşir. Dədə qardaşım, balaca da öyle. Qaşıq yeyəcədir, qaşıq. Yaxşı, yaxşı. Şunkamızı ye. Qardaşlar, alma payı getirdiler. Buyurun, qonaq olun. Sağ ol, sağ ol, sağ ol. Payımız artı olsun. Ay, çox sağ ol, sağ ol. Sağ ol. Sağ ol, sağ ol. Nəğmə dolu bir ürəyəm, torpağına baş əyərəm, ey vətən. Meşələrin kətirlidir, gül çiçəyi ətirlidir. Doya bilmirəm, ey vətən.
zaman karapa, danışan dil dodağım tar kaman karapa, karapak can karapak ana yurdu. Heç incitmir. Bacım sağ olsun. Bacın? Tim bacım. Bugün de herkes zarafat edir. Seni hospitala aparmak lazımdı. Yaran stilir şərait de işlenilmeli. Torpaqlar alaq mütləq edəcəm.
Muharbe biten kimi gedib evleneceğim. Töy. Ben muharbeden kaydandan sonra atası istese de kızı vermeyebilmez. Ama vatan muharbesi iştirak istiyor mu hemen? Onun daha da asistentliği kesmez. İstiyor lan akademik olsun. Özde bir toy tutacağım ki gel göresen. Fahik oradan okuyacak. Aygün buradan. İnşallah. İnşallah. Merhaba. General da çağırırım. Gelip toyumda danışar da. Ha? Bence danışıyor. Niye danışmış? Gel. Ha, gel. Tarifler de yakın ki bana. Gel be. Sen ne oldu böyle? Birdenbire evlenme fikrine düştün. Hı? Bura geldiğinde kim ya? Hı. Hayatı dert edemedim. Ama şimdi başa düşürüm ki evlenmeye lazım. Vaktinde evlenseydim şimdi uşağım olardı. Şehit de olsaydın bilerdim ki hiç olmasa anam için yadigar koyup gideceğim. Bilsen evlenenden sonra ölmeye adam ağır gelir. Adam evlatlarından ötürü yaşamak istiyor. Düz değil. Düz. Ama ele götürüp birime. Sabahlar bak benim kızımın alıyor. Tebrik ediyorum. Sağ ol. Böyle kız olsun. Sağ ol kardeş, sağ ol. Ben ona söz vermişim ve hesabet alacağım. Ama ben buradayım. Hiç bilmem sabaha sağ kalacağım ya yok. İnşallah kalarsan. İnşallah. Niye kalmışsan ya? Ne bileyim, inşallah. Sen de atı olarsan ha? Amin. Amin. Ha. Hı. Görem Reviz Aslı. Birinde ben diyeyim. İyi aslı. Gel. Kardeşimiz Kev diye atı olur. Özde oğlan uşağı. Aa, tebrik ederim kardeşim. Tebrikler, tebrikler. Kalmışam iki ad arasında. Hangisi var? Vaziyete uygun biri ya Zafer ya da ki Galip. Zafer, Galip. Aslında yakışadır da. Yakışadır. Yakışadır. Yakışadır ama ben yer ki bu ad koymak daha məsuliyyətli işdir, deyil mi? Gəlir elə bir ad olsun ki, uşaq ömür boyu o adla yaşayacaq, fəxr eləsin, hə? Hə. Ona görə ilişib qalmışam da mən. Kimin ağlına gəlir? Gəl belə eləyək. Hə. Hərəmiz bir ad yazaq, sonra püşk ataq. Kiminki çıxsa, o adı da qoyarsan da. Hə? Əla, məndə kağız da var. Çox nadir halda da olsa, o məntiqli fikirlər çıxır da. Ciddi söz. Aa, bana. Ha, da ne istiyorsun? Bundan yakışı ideya var. Ha, ben ne istiyorum? Hı? Hakkı verirse. Oh. Pah. Bu payla. Ne ya? Ne? Payla. Ör uşağları. Ver gelsin. Ver. Hı. Koy bunu sen ha. Ötür. Hadi. Gelsin. Bak. Ne ben bakayım, ne siz bakın. Bakma da. Hadi siz de yüreğim patladı ya. Yakışı bağlı görmezsin. Ötür. Bakma. Yakışı da bakma lan. Bakma siz de. Bir de öğreneceksen ne olsun? Hadi tez elə də, ürəyim sıxıldı, yemə əvvəl bizdə də. Ah, qarışdı. Mənim yazdığımı az seçirsən. Yaxşı da, mənim yazdığım çıxsın da. Deməli, burdan nə çıxsa, oğlumun adı olacaq, hə? Bəli. Mənim ki çıxacaq. Mən yazmışam. Yaxşı. Tez oldu, ha? Yaxşı, ha. Ha? Az. Ha, ne de? Ne? Polat. Ben yazmışam. Ben sesliyim abi. Ben yazacağım. Ben yazdım, siz baktınız yani. Birinci ben yazmışam da. Polat da, Polat. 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 Sen hemin gündü ayana sabırlı ol kurban olum ağlama zehir açılar.
haberlerde bakarsınız. Karabağ'dan salam var Azerbaycan'a. Seher açılar haberlerde bakarsınız. Karabağ'dan salam var Azerbaycan'a. Karabağ'da dövüş gedirse şeydi sesleyir. Çağırır ki tekem tez gelin deyir. Murov dağından uca bir ses gelir. Karabağ'dan salam var Azerbaycan'a. Murov dağından uca bir ses gelir. Karabağ'dan salam var Azerbaycan'a. Karabağ'da dövüş gedir sevgilim. Laçın yüzünden yine güller derim. Eğer kısmet olsa geri dönmeye, isteyirim gülleri sana verim. Karabağ'da dövüş gedir sevgilim. Laçın düzünden yere güller derim. Eğer kısmet olsa geri dönmeye, isteyirim gülleri sana verim. Bu mahnını yazmışam siz eskerlere. Koy yayılsın aleme her bir yere. Bütün dünya bizleri duysun diye. Karabağ'dan salam var Azerbaycan'a. Bütün dünya bizleri duysun diye. Karabağ'dan salam var Azerbaycan'a. Karabağ'dan salam var Azerbaycan'a. Çekirik, görüntü var. Ses bəs, başa bilərik. Hər vaxtınız xeyir olsun. Biz hazırda əsgərlərimizin yanındayıq. Onların döyüş yolunu işıqlandırırıq. Elə bir neçə dəqiqə bundan öncə gördüyünüz bu əsgərlərlə həmsöhbət olduq. Onların fikirlərini dinlədik. Döyüş yolundan bizə danışdılar və geniş reportajı biz xəbərlərin buraxılışında sizə çatdıracağıq. Amma ilk olaraq istəyərdim elə bizim əsgərlərimiz var yanımızda. Onların təəssüratlarını öyrənək. Hər vaxtınız xeyir. Adınız nədir? Azərbaycan əsgəri. Qardaş, bilirik ki, ruh yüksəkliyi var. Ümumi vəziyyət necədir? Necəsiz? Ümumi vəziyyət yaxşıdır. Bu cür döyüş yoldaşlarından hər şey yaxşıdır. Yəni, baxın, hazırda bütün Azərbaycan sizə baxır. Sevdikləriniz, yaxınlarınız sizə baxır. Nə demək istəyirsiniz? Siz izləyin. Döyüş yoldaşlarımla bütün Azərbaycan xalqına, valideynlərimizə salam göndəririk. İnşallah hər şey yaxşı olacaq. Öz qələbəmizə inanırıq. Allah şəhid olan qardaşlarımıza da rəhmət eləsin. Dumanlarım başında durdum. Dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü. Dastana döndü. Oxuyan kimdir? Sərhədçi qardaşlarımızdandır, Xudaya. Öz gözəl yurdum.
Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirler bülbülə çəmən yaxşıdır, insan çınlalə zar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır, adı gəlcə könlüm dastana döndü, dastana döndü. Şair sorma nədən vətən yaxşıdır, adı gəlcək könlüm dastana döndü, dastana döndü. Könüllər cəlb edən bu xoş mənzərə, şövqümü artırdı şeyrə qəzələ. Könüllər cəlb edən bu xoş mənzərə, şövqümü artırdı şeyrə qəzələ. Çatdıqca vətənim elim nəzərə, təbiyyətdə mənə heyran göründü, heyran göründü. Çatdıqca vətənim elim nəzərə, təbiyyətdə mənə heyran göründü, heyran göründü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün laləzar vətən yaxşıdır. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün laləzar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır, adı gəlcək könlüm dastana döndü, dastana döndü. Salam, bunu oxuyursunuzsa demək mən şəhid oldum.
vaxt ya. Heç bir vaxtı ağlamayın. Qoyun imkan verin rahat yatın mən. Bu yaşıl meyve oxuyan şey var ha. Ondan yemə. Mən yedim ağzım zəhər kimi oldu. Sən də gördüyün hər şeyi yemə də. Nə bilim, dedim yarın dadlı olar da. Bir dənə səndən ən axırıncı dəfə bir şey xahiş edirəm. Demişdim, söz atmışdım hələ belə sənə. Amma nəsə olsa eləsə mənim oğlumuza adım mənim adımı qoyarsın. Oldu. Bir dənə də onlara deyərsən ki... O neyiniz? Çox istəyirdi ya. Ha, evlə danışır. Yaxşı, mən gedirəm. Hələlik telefonu verməliyim, çağırırlar. Öpürəm, Allah'a emanet. Uşaq evində büyüyənlərin evlə danışmağı heç kim olmur. Şey canım sağ olsun. Döyüşlerde berkiyecek son sözünü demey üçün hak yolundan dönmeyecek azadlığa yetmey üçün hak yolundan dönmeyecek azadlığa yetmey üçün esker vətən emaneti yurd emaneti əsker ocaq emaneti od emaneti əsker vətən emaneti yurd emaneti əsker ocaq emaneti od emaneti zəfər olsun göz yoldadır
əsgər Ocaq əmanəti, o dəmanəti Əsgər vətən əmanəti, yurd əmanəti Əsgər ocaq əmanəti, o dəmanəti Əsgər vətən əmanəti Biz hazırda hərbçilərimizin yanındayıq. Burada gənc əsgərlərlə yanaşı təcrübəli hərbçilərimiz də var ki, 1-ci Qarabağ müharibəsində də onlar iştirak ediblər və hazırda öz təcrübələrini gənc əsgərlərlə bölüşüblər. Elə təcrübədən söz düşmüşkən istəyərdim həmin hərbçilərdən birinə yaxınlaşım və onların ürək sözlərini eşitim. İlk olaraq sualım odur. Bizim gənc əsgərlər necə döyüşürlər? Canavar kimi. Əsl canavar kimi. Təşəkkür edirik sizə. Mən onu demək istəyirəm ki, qoy xalqımız, Azərbaycan xalqı, anamız, bacımız bilsinlər ki, bu əsgərlər əsl zəngavər kimi döyüşürlər. Bizim o şəhidlərimiz axıra kimi döyüşdülər. Onlar əsl qəhrəmandırlar. Bizim qəhrəman əsgərimiz Hacıyev Kamran Şüvələninin balası. Qəhrəmancasına şəhid oldu. Eyvazı Rüfət qəhrəmancasına şəhid oldu. Aslanov Elşən, Meytiyev Rəşad, Abbasov Səxavət, Natiq Şüvələninin balası, Azər Salmanov, Patamdartlı balası Cavidan, bunlar qəhrəmancasına şəhid oldular. Teymur Abbasov bizim zabitimiz, qəhrəmancasına şəhid oldular. Onlar əsr qəhrəman idilər. Bizim zabitlərimizdən polkovnik leytenant Rəşid Tinayev bizim qərargah rəisimiz idi. O da möhkəm yaralandı. Allah ona da şəfa versin. Bütün qazilərə şəfa versin. Bütün şəhidlərə Allah rəhmət eləsin. Ruhları şad olsun. Onların timsalında bütün şəhidlərimizin ruhu şad olsun. Biz də sizə təşəkkür edirik və müsahibəmizi davam elətdirmək istəyirik. Hər vaxtınız xeyir. Siz də mən biləm, 1-ci Qarabağ müharibəsində də döyüşmüsünüz və indi də gəlmişsiniz bura. Bizim gənc əsgərlər ümumiyyətlə necə döyüşürlər? Siz onlara hansı təcrübə ilə, ümumiyyətlə hansı təcrübələrinizi bölüşürsünüz? Mən bu gənc nəsilin qarşılığında başa girəm. Bu gənc nəsil ölməyə gəlməyib, öldürməyə gəlib. Allah bizim şəhidlərimizə rəhmət eləsin. Amin. Biz də sizə təşəkkür edirik və qeyd edeyim ki, bizim reportajlar davam edəcək və daha ətraflı xəbərlərin növbəti buraxılışında izləyə bilərsiniz. Hə, uşaqlar, çəkiliş necə qədər? Hər şey yaxşıdır, təşəkkür edirəm, hər şey qaydasındadır. Əyləşiniz, komandir. Yox, siz olan yerdə mən əyləşə bilmərəm. Rütbən nədir, komandir? Kapitan. Mən gizirəm, sən kapitan. Əyləş sənə var. Boş üstlər. Azərbaycan əsgəri
Yoldan döner olsak namus bize ar olsun. Ne güzeldi ölmek bize sevgili vatan üçün. Yanar yürek yurt eşkiyle daima için için. Ne güzeldi ölmek bize sevgili vatan üçün. Yanar yürek yurt eşkiyle daima için için. Marş ileri hey, marş ileri Azerbaycan eskeri. Dönmez geri, hey dönmez geri Azerbaycan eskeri. Marş ileri, hey marş ileri Azerbaycan eskeri. Dönmez geri, hey dönmez geri Azerbaycan eskeri. Hacı, hala yatmıyor. Ha, yaxşı ver. Ha, mən balam. Necəsən? Niyə yatmırsan? Nağıl danışın. Hansını danışın? Məlik Məhmədin təzə nağılını danışayım sənə? Ha, yaxşı. Deməli, biri var idi, biri yox idi. Bir div var idi. Bu div vaxtikən ona çörək vermiş, qalmağa yer vermiş insanların torpaqlarını zəbt eləmişdi. Bu insanlar ona nə qədər başı salırmışlar ki, bu çirkin əməllərindən əl çəksin, div heç kimə qulaq asmırdı. Əksinə onlara hücum elədi. Bir gün də Məlik Məhməd bu söhbəti eşitdi. Bəs biz? Hə, dedi mən dostlarımla gedib bu divin başını əzəcəm. Hə, dostları ilə gedirlər. Baxırlar ki, bu heç divdə deyil ki. Əcaib bir məxluqdur. Elə hamısı dəmir yumruqlarını birləşdirirlər. Top! Vurub divin başını əzirlər. Ondan sonra da insanlar hamısı xoşbəxt, firavan yaşayır. Hə, sonra göydən üç alma düşür. Biri sənin, biri... Hə? Yatdı. Hə, yaxşı. Oldu, sağ olun. Narahat olun, narahat olun. Allah amanında. Yaxşı, qardaş. Bəs Məlik Məhməd kim idi? Məlik Məhməd mən. Yaxşı, sən, hamımız. Zəng gəlir. Hacan. Yenə uyandı. Hacan, mən balam. Hə. Hə, Məlik Məhmədlər. Gəlin biraz sinək. Əzəldən aqdı Haqqı güçsüz bilib Gülmək günahdır Gələcək cəzanı çəkməyin vaxtı Hesabı axırda kəsən millətə İstəsən dikələr ey dağ qardaşları İstəsən tarixi bir də başlaram Mən durğun həyatdan bezən millətəm
Ben şeytanın ümidini üzen milletem. Dünyanı üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Çekil torpağımdan ey yalı düşmen. Ben şeytanın ümidini üzen milletem. Dünyanı üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Bu dünyanın derdine dözen milletem. Tarih bize pay ayırıp odlar yurdu güzel vatan. Damarımda kanım coşur Azerbaycan kelmesinden. Dahilerin ölmez eşki milyonların dodağında. Biz gidirik geleceğe istiklalın sorağında. Yahu düşmen tarih boyu tor kurubdur milletime. El atıbdır göz dikibdir göyden gelen kudretime. Min illerle yanan ocak her rüzgara sönen değil. Azadlığa könül veren bu sevdadan dönen değil. Azadlığa könül veren bu sevdadan dönen değil. Azadlığa könül veren bu sevdadan dönen değil. Babaların igid ruhu dirildi. Ömür bize vatan üçün verildi. Kisas değil Türk yattaşı şanımız. Kurban geçsey halal olsun kanımız. O gansızdan öcümüzü almasak vatan bizi oğul deyip övmesin. Dur kardeşim silahımız geyretti. Cennet yurda iblis eli değmesin. Çekil torpağımdan ey yalı düşmen. Ben şeytanın ümidini üzen milletem. Dünyanı üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Çekil torpağımdan ey yalı düşmen. Ben şeytanın ümidini üzen milletem. Dünyanı üstüme kaldırdın yeter. Dünyanın derdine dözen milletem. Bu dünyanın derdine dözen milletem. Düşmenin bağrını yaran milletem. İcazı olur Cenab-ı Polkovnik. Gel gel. Oldu. Resmiyeti koy kurala, otur. Heyet ne izledi? Eşitmişsen. Dayanmak bilmirler. Böyle okuyorlar. Öyle bil ki dünen dövüşten gelen bunlar değiller. Diyelim ki komandir. Biz de genç olmuşuz. Ama bunlar nese başka cürdüler. Korku nedir bilmirler. Öyle diye diye okuyor okuyor gelirler dövüşe. Haklı olduklarını bilirler. Ona göre bilirler. Herhalde dinlesinler yaxşı. Emir gelen kimi tepmeler. Xertene çıxardım. Əsker gerek posta oyaq diyansın. Vətənlə milletine dayaq diyansın. Ve korusun her birimizi pərverdigar. Qarabağ için çok çekirik intizar. Ya Qarabağ dur ya ölüm tek şuvar. Düşmən bu torpağdan uzaq diyansın. Düşmən bu torpağdan uzaq diyansın. Əsker gerek posta oyaq diyansın. Vətənlə milletine dayaq diyansın. Əsker gerek posta oyaq diyansın. Vətənlə milletine dayaq diyansın. Ey Azərbaycan əskəri baş beyinlə
Azərbaycan əskəri baş beyinlə Qarabağı almaq keçir istəyinlə Şəhid analarının yanan ürəyinlə Məşəli yandır Qarabağda yansın Məşəli yandır Qarabağda yansın Əskər gərək posta oyaq diyansın Vətənlə millətinə dayaq diyansın Və son qanacan döyüş deyəm mən yenə Vətən ana durana da vətəndür mənə Vətən ana durana da vətəndür mənə Hər anaya sözüm budur bir dənə Biz şəhid olsaq üzü ağ diyansın Biz şəhid olsaq üzü ağ diyansın Əskər gərək posta oyaq diyansın Vətənlə millətinə dayaq diyansın Görəndə ekranda əsas düşmanı Başva dönüm sən balalar bunzanı Çevir 180 dərəcə ekranı Qoyanası ölmüş başayaq diyansın Qoyanası ölmüş başayaq diyansın Əskər gərək posta oyaq diyansın Vətənlə millətinə dayaq diyansın Vətənlə millətinə dayaq diyansın Və vətən eşqi ilə alışdır ürəyvi İlahidən istəyinən köməkvi Düşmən ilə gərdü vermə kürəkvi Hər an avtomatda daraq diyansın Hər an avtomatda daraq diyansın Əskər gərək posta oyaq diyansın Vətənlə millətinə dayaq diyansın Əlündə avtomatla Qarabağda Gedirsən ermənləri dağda dağda Gedirsən ermənləri dağda dağda Güllələrin qutarsa da darağda Ən azı avtomatda bıçaq diyansın Ən azı avtomatda bıçaq diyansın Əskər gərək posta oyaq diyansın Vətənlə millətinə dayaq diyansın Plan əladır Amma yağış yaxsa texnik üçün çətin olacaq Hər şey hazır ol Oldu cənab polkovnik Cənab polkovnik, olar bir söz deyim. Eşidirəm. Hiss edirəm ki, şəxsiyyət hər dəfə gözləyir ki, siz onlara nəsə deyəsiniz. Düzdür, mən onlara hər şey demişəm. Amma mən başqa, siz başqa. Bu son döyüş ola bilər. Deyirəm, bəlkə... Yaxşı. Yaxşı. Görək, diqqət! Yanıma qaçaraq! Pulş! Olaq! Əskər, inşallah birazdan döyüşə girəcəyik. Bu müqəddəs yolda bir-birimizə dayaq olmalıyıq. Biz öz torpağımızda vuruşuruq. Əskər, gizir, çavuş, zabit, general. Bilin ki, torpaqsız biz heç kimik. Torpaq... Onda müqəddəs olur ki, üstündə qan var. Biz bir yola çıxırıq. Bu yolda dönüşümüz yoxdur. Çünki bu yola biz illərlə arzu eləmişik çıxmağı. Bilirəm, burada olmaq çətindir. Amma biz bu yola çıxmışıqsa, biz ya şəhid, Ya qazi, ya qalib olacaq. Azadlıq elə belə qur hərflərlə yazılmır. Azadlıq qanla yazılır. Və biz bunu yazacaq. Başındakı papaqla, ayağındakı ayaqqabıyla, altındakı maşınla, aldığın evlə yaşamaq başqa. Qələbə hissilə yaşamaq tam başqadır. Mən sizin hər birinizə bu hissə yaşamağı arzulayıram.
Bizim yolumuz müqəddəs yoldur. Hak yoludur. Bu yolda ölüm yoxdur. Bu yolda şəhidliyin zirvəsi var. Qələbə bizimlədir. Allah yar və yardımçımız olsun. Ya Qarabağ! Ya ölüm! Mənim könlüm ağlayar, ağlayanla birlikdə Qarabağda qaralar bağlayanla birlikdə 70 illik yaşını silə bilmir Qarabağ Azadlıq gəldi, lakin gülə bilmir Qarabağ Dünya duysun bu səsi, bu səs şərqin səsidir Peyğəmbərin öydüyü Nəcib Birqin səsidir Bu səs Azərbaycanın, bu səs Türkün səsidir Bu erməni qəst etdi, canımıza qəst artıq Ya Qarabağ, ya ölüm başqa Yolu yox artıq, yolu yox artıq Ya Qarabağ, ya ölüm başqa Yolu yox artıq, yolu yox artıq Cihad, cihad, cihaddır artıq Cihad, cihad, cihaddır artıq Cihad, cihad, cihaddır artıq Cihad, cihad, cihaddır artıq Dünya yetər, göz yumma bu insanlıq suçuna Bax göz önə qan tutmuş erməninin vicinə Mənimdir deyə giribdi torpağımın içinə Ya bu işə bir son qoy, ya aradan çıx artıq Ya Qarabağ, ya ölüm başqa Yolu yox artıq, yolu yox artıq Ya Qarabağ, ya ölüm başqa Yolu yox artıq, yolu yox artıq Azərbaycan bir gözlü Qarabağda bəbəyin Yeni Azərbaycanın tam ortası köpəyi Gözümə mi göz dikdi bu erməni köpəyi Bu köpək sənin dünya qapımızdan çək artıq Ya Qarabağ, ya ölüm başqa Yolu yox artıq, yolu yox artıq Ya Qarabağ, ya ölüm başqa Yolu yox artıq, yolu yox artıq Fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. 8 noyabr 2020-ci il Azərbaycan tarixində əbədi qalacaq. Bu bizim şanlı qələbəmizin, zəfərimizin günüdür. Biz döyüş meydanında bu qələbəni qazandıq. Şəhidlər verərək Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və bu, tarixi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək
mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.